Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-ə olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Vaşinqtonda Amerika Birleşmiş Ştatları Dövlət Katibi Antony Blinkinin vasitəçiliyi ilə Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla Ermənistanlı həmkarı Ararat Mirzoyan arasında görüş keçirilib. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi Twitter hesabında məlumat yayıb. Qeyd olunub ki, diplomatlar regionda təhlükəsizlik vəziyyətini, Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşması prosesi ilə bağlı məsələləri müzakirə ediblər. Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində atlı çoban tank əleyhinə minaya düşərək həlak olub. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi İrşad Hacıyev məlumat verib. Davam edirik. Türkiyə Prezidenti Recep Tayyip Erdoğan ilk milli döyüş təyyarəsini rəsmi adına açıqlayıb. Hərbi təyyarənin adı KAN olacaq. Milli döyüş təyyarəsi bu ilin sonuna dək ilk uçuşunu həyata keçirəcək. Qeyd edək ki, Türkiyənin əsas hədəflərindən biri Amerika Birləşmiş Ştatlarından alınan qırıcı təyyarələri əvəz etməkdir. Sıradakı iki xəbəri isə şərhsiz təqdim edirik. Modul tipli evlər, onlar digərlərindən nə ilə fərqlənir? İlk növbədə belə evlər daha ucuz başa gəlir. Həmçinin sökərək digər yerə daşımaq mümkündür. Belə evin yığılması üçün isə 2 gündən 7 günədək vaxt lazımdır. Avstraliyada modul tipli evlərə tələbat çox artıb. Avstraliyanın Tasmaniya ştatında modul tipli evlərin sayı artır. Bu il xüsusilə bu tip evlərə tələbat daha böyükdür. Bəs səbəb nədir? Kirayə qalmaq hazırda daha çox pula başa gələcək. İnsanlar yalnız evə pul xərcləmək məcburiyyətində qalmadıqları bir həyat yaşamaq üçün alternativ yollar axtarmağa çalışır. Bu evlərin qiymətləri fərqlənsə də, hər kəs özünə uyğun olanı tapa bilər. Məncə bu əl çatandı. Tasmaniyanın sakinlərinə kömək etməliyik. Belə ki, insanların evlə təmin edilməsində bu həll yoludur. Ekspertlərin fikrincə, yüksək tələbat səbəbindən yaxın 10 ildə modul ev sənayesində sürətli artım müşahidə olacaq. Artan qiymətlər və təchizat problemləri insanları az xərc tələb edən modul tipli evlərə marağını xeyli artırır. Maria Eyvazova, Rəhilə Rafiqqızı, İTV Xəbər. Və sonda bölgələrdə yağan intensiv yağış nəticəsində ən çox yağıntı Respublikanın qərb bölgəsində Naftalına, Göranboya, Tərtərə düşüb. Bu barədə Milli Hidrometeorologiya Xidmətinin Hidrometeoroloji Mərkəzinin direktoru Asif Verdiyev açıqlama verib. Onun sözlərinə görə ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti mayın 4-ü axşama kimi davam edəcək. Gözlənilən yağışlarla əlaqədar Böyük Qafqazın ərazisindən axan bəzi çaylarda xüsusən də qeyd edim ki, Talat çay, Kürmüş çay, Əyri çay, Qəbələ, İsmaili rayonu ərazisindən axan Dəmir Aparan çay, Girduman çay və Şamaxı rayonu ərazisindən axan Pir Saat çayda, Quba Xaçmaz bölgəsinin və Kiçik Qafqazın bəzi ərazisindən axan çaylarda qısa müddəti sel keçəcəyi ehtimal olunur. Belə hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.